bizi idarə edir, ağıllarımızı mühürləyir, zövqlərimizi formalaşdırır, ideyaları isə bizə təlqin edirlər. Bunu o kəslər edir ki, barələrində heç bir şey bilmirik. Bu sözlər Edward Bernays-a aiddir. Yəqin ki, bəziləriniz onu tanımırdı. Halbuki onu müasir marketingin banilərindən biri kimi tanıyırlar. Ondan əvvəl reklam sadəcə yığcam və dəqiq idi. Avtomobildən danışarkən onun xüsusiyyətlərindən danışırdılar. Daha beyin yumurdular ki, siz bu maşına malik olsanız, əsl kişi kimi görünəcəksiniz. Yemək sadəcə doymaq üçün bir vasitə idi. Kimsə öz məhsulunu hansısa bir bayramla əlaqələndirmirdi. Kimsənin ağlına gəlmirdi ki, uşaqları manipulyasiya etsin və onlar da öz valideynlərini manipulyasiya etsinlər. Bu nağıl Edward Bernays meydana girər-girməz bitdi. Bir gün ondan istədilər ki, ABŞ qadınlarının siqaret çəkməsi üçün bir şeylər etsin. O vaxt qadınların siqaret çəkməsi böyük bir tabu idi. Edward qollarını çırmaladı, həmin vaxt və bugün məşhur olan bəzi feminist dəstələrindən istifadə etdi. Bir neçə qadın tutdu və parad təşkil etdi. Orada qadınlar siqaret çəkməli idilər. Qadınlardan biri qışqırdı, qızlar, daha bir azadlıq məşəli yandırın, növbəti qadın tabusundan xilas olun. Edward tərəfindən tutulan jurnalistlər də bu ifadəni dərhal işıqlandırmağa başladılar. Zərif cinsin nümayəndələri isə azadlıq məşəli yandırmağa başladılar. Bu isə bəs etmirdi. Odur ki, Bernays qəzetlərə elan da verdi. Siqaret artıq yağlardan xilas edir. Kir sahibləri isə hər yerdə nazik qadın siqaretlərindən söz açmağa başladılar. Axı bunun qarşısında necə durmaq olar? Həm azadlıq, həm də gözəl bədən quruluşu. Lakin 10 il ərzində artıq ABŞ qadınlarının üçdə biri siqaret çəkirdi. Siqaret təşəbbüsündən əlavə, Bernays Amerikalıları inandırdı ki, səhər yeməyinə yumurta və bekon yemək daha yaxşıdır. Habelə reklam vasitəsilə Qvatemalada demokratik yolla seçilmiş prezidenti devirməyə müvəffəq oldu. Müasir marketoloqlar üçün Bernays'in prinsipləri az qala müqəddəsdir. Lakin onlar bir az da irəli getdilər. Propagandanı siyasət alətindən satış əjdahasına çevirdilər. Tələb təklif yaradır qaydası artıq işlək deyildi. İndi daha propaganda tələbi yaradırdı. Siz yalnız sizə satmaq istədiklərini istəyə bilərsiniz. Nəticə göz qarşısındadır. Siz həyatınızı, canınızı və sağlamlığınızı okeanın o tərəfində olan hansısa bir daydayın istəklərinə sərf edirsiniz. Bu tələyə necə düşməmək olar? Gəlin elə Edward'ın təyin etdiyi propagandanın bəzi əsaslarına baxaq. Onun fikrinə görə ən əsas qanun kütləvilik və təkrarlılıqdır. Belə ki, onun satmaq istədiyi şey sənin düşüncənin böyük bir hissəsini zəbt etməlidir. Hər yanda satmaq istədiyini müzakirə etdirməlisən. Ona görə də propagandanı axtarmağa ehtiyac yoxdur. Özünüz bilirsiniz, zaten insanlar onu böyük bir həvəslə müzakirə edirlər. Odur ki, yaxşı ideyalar kütlə olan yerdən kənarda qalır. Propagandanın ikinci əsası sizi inandırmaqdır ki, siz ağıllı, zəruri və güclüsünüz. Bir insanı inandırın ki, düzgün yaşamağın yolunu çox yaxşı bilir və o da sizin qulunuza çevrilsin. Qadınlara deyəcəklər ki, siz siqaret çəkməklə öz azadlığınız uğrunda mübarizə aparırsınız. Yeniyetmələrdənsə, müasir texnologiyanın bilicisi düzəldəcəklər ki, ömürlərinin axırına dək qazandıqlarını o adamlara yedizdirsinlər. Propagandanın üçüncü əsası emosional assosiasiyadır. Bunu anlamaq üçün Apple şirkətinin reklamlarına baxmağınız bəs edir. Onlar sair savadlı propagandaçılar kimi öz məhsullarını ailə, dostlar, parlaq rənglər, sevinç və sair şeylərlə assosiasiya edirlər. Buna şuurun proqramlaşdırılması deyilir və hər kəs üçün keçərlidir. Bunu qəbul edən insan heç vaxt anlamayacaq ki, kütləvi psixozun içindədir. O, reklam ssenarilərini öz həyatında tətbiq etməyə çalışacaq. Çarəsi nədir? Kütləvi mədəniyyətdən kənarda durmaq, hər kəsin qaçdığı yerə qaçmamaq, ətrafa nəzər salıb təhlil aparmaq.